Eşk olsun dağların şair oğluna. Bu günlerim güzel bir gündür. Ben de gelmişim dostumun evine. Böyle bir şiir deyim. Mayıs Temkin'e yazdığım şiiri. Mən şair deyiləm. Şair dağdadır. İlhamı çiçəkli, güllü bağdadır. Əli qələmdədir, ağ varaqdadır. Eşk olsun dağların şair oğluna. Meyli nə sərvətə, nə də varadır. Dostun hər dərdinə məlhəm çaradır. Yar boynunda yazıb yaradır. Eşk olsun dağların şair oğluna. Sağ ol abla. Qəlbində yarımçıq arzu qalmasın. Fələk ürəyini dərdə salmasın. Qara bulut kimi gözü dolmasın. Eşk olsun dağların şair oğluna. Qalır qayğısına sevdiyi pəri. Sağalsın tezliklə Tanrı xəbəri. Gün gələ eşidək biz bu xəbəri. Eşk olsun dağların şair oğluna. Üzünə nur saçsın hər gələn sabah. Sevincə bələsin ömrünü Allah. Üç oğul toyunu görsün inşallah. Eşk olsun dağların şair oğluna. Zibanın ən yaxın ürək dostudur. Dar gündə, çətində kömək dostudur. Mən insan deməzdim, mələk dostudur. Eşk olsun dağların şair oğluna. Eşk olsun dağların şair oğluna. Eşk olsun. Siz də xoş gəlmişsiniz. Sağ ol, əziz dostum. Bizim elimizə, obamıza, ocağımıza, güzəl günlərə, şanlı məclislərinə gələsiniz. Təşəkkür edirəm. Ziba xanım da Bakıdan təşkil buyurub. Sağ ol, mənim İlhamlı Günlərin Nəğməsi kitabının təqdimat mərasimidir. Verik Rəyin İdra Hakimiyyətinin təşəbbüsü ilə, Regional İdarənin, Heydər Əliyev Mərkəzinin təşəbbüsü ilə keçirilən İlhamlı Günlərin Nəğməsi kitabının təqdimat mərasimi keçiriləcək Heydər Əliyev Mərkəzində. İndi buradan İnşallah. Da səslənirəm. Arzu edənlər də orada iştirak edə bilərlər. Onu da elə buradan birbaşa qeyd edirəm ki, Ziba xanımın da Vətən Sevgisi kitabının təqdimat mərasimi Yevlax rayonunda keçiriləcək, orada da icra hakimiyyətinin təşəbbüsü ilə keçiriləcək. İyul ayının 13-də inşallah biz oradayıq. Onu da qeyd edim ki, həmin kitabdan gətirmişəm. Həmin kitabın da ön sözünü mən yazmışam, mənim redaktorluğumdan çap olunub. Mütləq o tədbirdə biz iştirak edəməliyik. Həmin Vətən Sevgisi şiirində. Ziba xanımı da təbrik edirəm yeni kitabının nəşr olunması münasibətində. Mən də səni təbrik edirəm. Ona yeni yaradıcılıq uğurları arz edirəm. Mən də səni təbrik edirəm, əziz dostum. Hər ikiniz mənim dostumsunuz. Mən də Leydən, sənin qəlbdən hər ikinizi təbrik edirəm. Salman müəllim, siz də xoş gəlmişsiniz. Allah can sağ olun. Salman müəllim də. Mən ilk dəfə deyirəm ki, gəlirəm. Salmanın təqdimat mərasiminə gəlir. Salman müəllim, həmişə elimizə, obamızə, Allah can sağ olsun. Şanlıq məclislərinə gələsin. Balon gəlsin, səhər salamat inşallah. İnşallah. Göz aydınlığına gəlir. Mən dostuma, bax bu sabahki gün kitab təqdimatı olacaq. Ha, həmin kitab təqdimatına görə, İlhamlı Güllərin Nəğməsi kitabına görə. Ümumiyyətcə, mənim dostumun çox belə sadə, təvəzzükar insandır. İndi nəyə kimi kitabları çıxsa da, 6-7 kitab müəllif olsa da, hələ bir dənə kitabın təqdimatını keçirməyirdi. Mən bu günlərim çox sevinçliyəm, çox şad oldum, çox sevinirəm. Dostuma zirvələri fəth eləməyi, xalq şairi adı almağı uğurları arzulayıram. İnşallah, inşallah. Dostum ona layiqdir, gözəl şairdir. Bu, Lerik rayonunun Livədirqəx kəndinin fəxridir. Demək olar ki, bu kətdə hər kəs onu sevir. Toyların tamadası kimi, həm gözəl müəllim kimi, həm gözəl şair kimi bütün xalqı, eli, obası onu çox sevir. Mən də buradan sizlərə təşəkkür edirəm. İctimai Nəzarət Komitəsinin sədri olaraq, Mir Salih bəy, sizə də uğurlar arzulayıram. Sağ olun, yollarınızın açılışına görə də gözəl yollar da düzəldirsiniz. Gün o gün olsun ki, o xırdaşla düzəldilmiş yolun üstündən də bir asfalt çəkilsin. İnşallah. Biz də onun açılışına gələ iştirak eləyək. Belə gözəl günlər arzulayıram, xoşbəxtlik arzulayıram, can sağlığı. Eviniz, eşiniz də mübarək olsun, əziz dostum. Təzə evinin də həm də gəldim, gördüm, çox sevindim.
Allah sana o kadar imkan getirsin ki o kreditlerden de canın kurtarsın. Borçlarını ödeyebilir.